Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. 85 kvadrat, 70 min manat qaz, qupça varımızdır. Mənzilimizin koridoru. Mənzilimiz yeni təmirdən çıxıb, yekunlaşma işləri gedir. Mənzilimizdə qalıb bir dənə qapıları, qapılar da evin içərisindədir. İndi biz başlayırıq mənzilimizin qonaq otağından. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimiz yel çəkən mənzildir. 2 dənə balkonumuz var. 4 mərtəbəli binanın 4-cü mərtəbəsindədir. Qaz var, qupça var, yeraltı dayanacaq var. Bu bir yataq otağıdır. Göstər zəhmət olmasa. Bu uşaqlar üçün nəzərdə tutulub. Koridorumuzu buradan göstər zəhmət olmasa. Yeni təmirdən çıxıb son tamamlanma işləri gedir. İkinci yataq otağı, bu yataq otağı böyüklər üçün nəzərdə tutulub. Ələqabayt küçəsinin əsas yolla ara məsafəsi maksimum 300 metr olar da, maksimum 300 metr. Nə, sanitar qovşağımızı da göstər. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. 85 kvadrat metr start qiymətimiz 3 otaqlı 70 min manat. Mətbəximiz. Mətbəximizi də göstər. Mətbəxdən də balkonumuz var. Balkonda da qazımızın sayğacı quraşdırılıb, qazımız var. Hal-hazırda kombi sistemimiz yığılıb. Dəyərli müştərilərimiz, yenidən təkrar edirəm. Masazırda. Brilliant Şadlıq Sarayının yanında. 85 kvadrat metr 70 min manat. Start qiymətimiz, qaz, qupça varımızdır. Narahat olmayın. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.